dərc kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Yanvarın 28-də İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında prezident Seyid İbrahim Rəisi Azərbaycan Respublikasının Tehran-dakı səfirliyinin mühafizə xidmətinin rəhbəri Orxan Əskərovun həlak olması ilə bağlı prezident İlham Əliyevə və mərhumun ailəsinə başsağlığıni ifadə edib. Yaralıların tezliklə şəfa tapmasını arzulayır. Prezident Ilham Əliyev Azərbaycan Respublikasının Tehran-dakı səfərinə qarşı törədilmiş terror aktını şiddətlə qınadığını bildirib. Bu qanlı terror aktının hər tərəfə araşdırılmasına və cinayətkarların layiqincə cəzalanmasına uyğun olduğunu qeyd edib. Həmçinin Prezident Ilham Əliyev istintaqın şəffaf şəkildə aparılmasının vacibliyini vurğulayıb. Azərbaycan Respublikasının xarici işlər naziri Ceyhun Bayramov və Azərbaycan Respublikası Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Həkmət Hacıyev Azərbaycan İran'dakı səfərliyini edilən terror hücumu zamanı şəhid olan mühafizə xidmətinin rəisi baş leytenant Orxan Əskərovun yas mərasimində olub. Hökmət Haciyev və Ceyhun Bayramov mərhumun ailəsinə başsağlığı dilədiklərini çatdırıblar. Ceyhun Bayramov və Hökmət Haciyev şəhidin ailəsinə Prezident İlham Əliyevin başsağlığı mesajını çatdırıb və bildiriblər ki, terror aktının araşdırılması birbaşa olaraq ölkə başçısının şəxsi nəzarətindədir. Naxtəvan şəhər polis idarəsinə yeni rəis təyin olunub. Qazıbayın şifonaldə etdiyi məlumata görə bu vəzifəyə polkovnik Qazıbayov Eldar Nadiroğlu gətirilib. Eldar Qazıbayov bu təyinatədək Nəsimi rayon polis idarəsinin əməliyyat işləri üzrə müavin olub. O vaxtilə Sabunçu və Suraxanı rayonlarının polis rəisi vəzifəsində çalışmış, mərhum polis polkovniki Etibar Qazıbayovun qardaş oğludur. Qeyd edək ki, Eldar Qazıbayov eyni zamanda idmanın tay boks və Muay Thai növləri üzrə dünya çempionudur. Xalq artisti Nasəri Dostaliyevin bacısı müğənni Zeynəb Dostaliyevin səhhətinin pisləşməsi və xəstəxanaya yerləşdirilməsi haqqında xəbərlər yayılıb. Nasəri Dostaliyeva moderatora xəbəri təsdiqləyib. Zeynəb bacım xəstəxanadadır. Qəfildən bu yeni yayılmış griplərdən oldu. Ona görə də xəstəxanaya yerləşdirdik. Səhhəti pisləşdi deyə xəstəxanaya aparmağa məcbur olduq. İnfeksiya olub. O da bədənini zəhərləyib. Mən də bu haqqda heç kimə deməmişəm. Yəqin ki, eşidib yaxud görüb yazıblar. Neçə vaxtdır Qanıqara halda xəstəxanadayam. Hələ ki həkim nəzarətindədir. Gülək onlar nə deyir? İnşallah ki, yaxşı olar. Çox pis infeksiya və qriplər yayılıb. Özünüzü qoruyun. Mən heç özümü qoruya bilmədim, deyə sənərl bildirib. Fövqəladə Hallar Nazirliyi İran'da qeyd olunan və Naxçıvanda hiss olunan zəlzələyə də bağlı məlumat yayib. Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzindən Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarəetmə Mərkəzinin daxil olan məlumat təsdiqəsinə 28 yanvar 2023-cü il tarixində saat 22:14-də Naxtəvan seysmik stansiyasından 108 km cənub-qərbdə İran İslam Respublikasının Xoy şəhərində 12 km dərinlikdə 6.2 maqnituda zəlzələ qeydə alınıb. Zəlzələ Naxçıvan Muxtar Respublikası ərazisində 5-3 bala qədər hiss olunub. İlkin məlumata əsasən, zəlzələ nəticəsində Naxçıvan Muxtar Respublikası ərazisində hər hansı dağıntı və ya tələfat qeydə alınmayıb. Qaz limiti ilə bağlı Milli Məclisdə dinləmələrin keçirilməsi təklif olunur. Bunu deputat Nəsib Məhəməliyev Milli Məclisin Təbiətkiatlar, Energetika və Ekologiya Komitəsinin bu gün keçirilən iclasında deyib. O qeyd edib ki, qaz limiti ilə bağlı insanlar çoxsaylı müraciət edir. Bəlkə yaz sessiyası çərçivəsində biz qaz istifadəçiləri ilə fikrimizi bölüşəyək. Hesab edirəm, biz onlara əhalinin bu sahədə problemlərini bildirməliyik ki, onlar da özləri üçün strateji plan müəyyən etsinlər. Parlamentin bu sahədə mövqeyini belilənər deyə deputat əlavə edib. Yanvarın 29-da Bakıda Vəfsqunun yarmadasında -də hava dəyişəcək, buludlu olacaq, ara bir tutulacaq, günəşin də əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi yerlərdə zəif duman, ciskinli olacağı ehtimalı var. Şimal şəkliyə səsəcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 6-8 dərəcə istil olacaq. Atmosfer təzyiqi 763 mm civa sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında yanvarın 29-da hava əsasən yağıntılı olacaq, qar yağacağı gözlənilir, bəzi yerlərdə ara bir duman olacaq, şəkliyə səsəcək. Havanın dəyişdirəcəyi, gecə 3 dərəcə aşağıdan 2 dərəcəyə düşəcək. Gündüz 7-10 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə aşağıda, gündüz 0-5 dərəcə aşağı olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Hava ilə bağlı xəbərdarlıq olunub. Yanvarın 29-u Qəlp rayonlarından başlayaraq fevralın 1-inədək əsasən dağlıq və dağətəy rayonlarda Hava şəraitinin ara bir yağıntılı olacağı, bəzi yerlərdə qar yağışı ara gözlənir. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin yaydığı xəbərdarlıqda bildirilib. Yanvarın 30-u gündüz yağıntılardan fasilə olacaq. Dağlıq rayonlarda yollar buz bağlayacaq. Ən son xəbərlər haqqında gündəlik olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.